Buraxılışımıza Zərdabın yollarının abadlaşacağı xəbəri ilə başlayırıq. Prezident İlham Əliyev Zərdab rayonunun Ağabağı, Kəndəbil, Şıxbağı, Nəzarallı avtomobil yolunun tikintisi ilə bağlı tədbirlər haqqında sərəncam imzalayıb. Sərəncama əsasən 4000 nəfər əhalinin yaşadığı 4 yaşayış məntəqəsini birləşdirən bu avtomobil yolunun tikintisi məqsədi ilə prezidentin ehtiyat fondundan Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə 6 milyon 400 min manat ayrılıb.